Üstünüze sağlık. Özümü çok pis sevirəm. Ona göre de özüme vitamin de almışam. Önce meyve aldım. Belə banan aldım. Sonra bir dənə belə çoğundur almışam. Kök aldım. Bir de bundan almışam. Çayla içmeye iştahım yoktu. Çoğundurda evde alma var. Köktür. Üçünü de çekip sokun içeceğim. Bir düzümü dərman almışam. Belə bir dərman almışam. Deyirəm mən müalicə aldığım müddətdə həkimin D vitamini yazır. 4 dənə elə bir belə ampula yazır da, ampula deyirlər nədir? Flakon yazır. Mən onu 1 aylıq içirəm. Hər həftə bir flakon içirəm və hər birini 34 manata alıram. Amma bunu almışam mən içiyə 3.46-ya və xeyirli deyirlər. Yəni güclüdür, yaxşıdır. Belə, yəni hər qiymətə doğrudan da dərman var da, prosta həkimlərin hesabına qalır. Düz, mənim həkimim çox yaxşıdır, Allah'dan razı olsun. Nəysə, belə bir dey almışam özümə, çünki başım gecələnir, gözüm qaralır, özümü çox pis hiss edirəm. Halsızam, evimin işini görə bilmirəm, heç bir iş görə bilmirəm, amma bütün oynaqlarım da ağrıyır, ona görə dey aldım ki, bu həftə için, gələn həftə də bir aylıq kurs kimi eləyəcəm. Bir də belə bir şey aldım, bunu mən Nilaya uşaq vaxtından içirdirdim, Nilay bunu içirdi, heç vaxt xəstələnmirdi. Bunun hardasa qiyməti 1.50 zad olar, o vaxt mən elə bunu alırdım 40 qəpiyə, sonra 80 qəpiyə oldu. İndi bir 45'te 50'de bilmirəm o qiymətədir. Baxaq. Əgər uşaqlarınızın immuniteti zəifdirsə, xəstələnirsə mütləq alıb istifadəyə 1.50-yə baxın. 1.50-yədir. Mütləq alın bundan. Trajedi şirindir, sarı rəngdədir. Gündə birin açsaydım göstərərdim. Gündə birin içirsən. Sən bunu tutard. Göstərəm. Belki de bilərsiniz, çoxları çoxdanın yəni dərmanıdır da. Baxın, belə bir şeydir. Sarı rəngdə balaca trajalar gedir. Doğrudan da dadı yaxşıdır. Yəni uşaqlar içə bilər. İndi mən bunun hərəsini bir uşaqlara verəcəm. Özüm də 2 dənə içəcəm. Nilay əlini uzadım. Gətir Nilay. Yemək yeyiblər. Bu Nilayın. Rahimcik. İndi bunu da içəcəm. Deyini də içəcəm ki, biraz ümidətim güclənsin. Nəsə üstünüzə sağlıq. Özümü çox pis edirəm. Gözüm qaralır. Qanım belə bir düşüb. Özüm halsızam. Hər yerim ağrıyır. Üstünüzə sağlıq, üstünüzə yüngüllük. Ona görə də üst tuturam vitaminlərə. Yəni ki, vitamin əksikliyi var məndə. Nilay qabları yeyir. Mən narahatam deyə başım gecələnir deyə uzanıram. Nilay yeyir qabları. Qızım. Belə alma, kök, bir də çuğundur dünən aldım. Hamısını aparıb doğramışam. Almanda parasın, çoğundurunda, kökündə belə xırda doğramışam. Bu blenderimlə için yaxaladım. Bundan eləyəcəm. Burada toxumlar yapışıqdır. Ev yoxdur. Nəysə, bunu qatıb, bunu blenderdən keçirib içəcəm. İstəyirəm bir həftə belə eləyəm hər gün. Çünki immunitetə görə həm qan artırır, çox faydalıdır, bilirsiniz. İnarsız zülümlə oturmuşam, bunu eləmişəm. Ümumiyyətlə, həmişə mən belə momentlərdə bilirəm ki, mən yetim olduğumu hiss edirəm də, yəni. Nəysə, ona görə də xəstələnməyək, Allah bizi heç kimə möhtac eləməsin. Bir də bunu bura tökəcəm, belə. Belə tökəcəm bura. Çoğundur da xırda doğramışam ki, geçsin bundan. Sok çəkən maşınımda var əslində. Sadəcə olaraq onu yumaq falan, belə xəstə vaxtımda sərf eləmir, bu yaxşıdır. Rahatdır, buradan içəcəm, buradan da yaxalayacağım, suyun altında gedəcək. Paltar yanmışını qoşmuşam. Səsi düşür yəni. Nə virusla yola öldüm ya. Mən başda rəsmən can verirdim. Axşam yatmamışam. Hamını evdə görürdüm. Qızdırmam qalxıb. Hamını evdə görürdüm. Tütürən kimlə danışmışam. Kimi görmüşəmsə hamı yoxundaydı, evdəydi. Yoxunda yox, evdəydi. Evdə söhbət edirdim onunla. Allah haqqı. Belə püre şəklində oldu. Biraz da su əlavə elədim. Görün bunu içə biləcəm. Əgər içə bilməsəm, süzəcəm. Belədir. Nəysə, gözümə əziyyət vermək istəmirdim. Süzdüm də bundan belə. Amma soğuk çəkən maşından yiyəcəm sabahdan. Çünki bundan alınmır. Biraz da su qatmışam, dadı o deyil. Hava belə gözəldir. Kuşlar uçur. Hər renkdə bulutlar var. Səma fərqlidir. Dəniz də burada fərqli göstərir. Elə. Mən də yavaş-yavaş düzəlməyə çalışıram. Şükür Allah dünənkindən biraz yaxşıyam bugün. Amma belə də halım qarışır. Gah yaxşı olaram, gah pis olaram. Amma dünən get-gedə pisləşirdim.
Daha düzəldim, çıxıb gəzəcəm uşaqlarla. Bu tərəfə baxam, nə qəribə görsənir. Səma elə bir fırça ilə dağıdıblar buludları, çəkiblər belə. Öncə çay içim. Vloguma istəyirəm ki, elə başlayayım bugündən. Açıq neçə gündür, heç halım yox idi. Üstünüzə sağlıq. Xəstələnmişdim. Əslində deyirlər ki, bu virus uşaqlarda olur. Qaytarmadır, qızdırmadır, qarın ağrısıdır. Hamısı deyirlər ki, uşaqlarda olur, ancaq mən yoluxmuşam. Mən də bilirəm ki, məndə ümumiyyətlə bunun neçənci dəfədə olub ki, bu son zamanlarda var. Mən ürəkdən əsəbləşəndə, eləyəndə, stres keçirdəndə belə qızdırma falan qalxır, xəstələnirəm. Olsun ki, həmin momentdə də immunitetim düşüb, virusa yoluxmuşam. İndi şükür Allaha, dünən baş gicəlləməm dayanmışdı. Bugün isə qarın ağrısı falan belə şeylər dayanıb, özümü, yəni artıq belə normal hiss eləyirəm, toparlaya bilirəm. Özümü heç toparlaya bilmirdim neçə gündür. Dəhşət, yəni pis idim. Normalda yemək yemirəm. Evdə də mənim üçün yemək hazırlayan yoxdur. Ona görə də indi girdim, çimdim. Dedim də özümü daha da gümrah hiss eləyim. Sonra isə gedib yemək hazırlayacağam. Saçımı belə yumuşam. Vurmuşdum, biraz da vurum. Saçım nəmdə quruyur. Tez quruyur saçım. İstədim daha doğrusu vlog çəkməyim, sonra dedim ki, yox, mənim zaten vloglarım həyat stilidir. Yəni nə eləsəm, nə inəsəm, yəni onları çəkdiyimə görə, ona görə dedim elə başlayayım indidəndən çəkim. Biraz yaxşıyam. Davam eləyək qaldığımız yerdən. Yalnız mən nə eləyirəmsə, life stildir də mənim kanalım. Günlük nə edirəmsə onları çəkirəm. Uşaqlarınıza müğayət olun, çalışın, xəstələməyin, vitaminlər alın için. Mən elə vitaminlə davam edirəm, uşaqlar da içir özümdə. Uşaqlara tez anefron verdim həmin gün, özümü narahat hiss edən gün, pis olan gün uşaqları da içirdim ki, onlara yəni keçməsin də, onlar da xəstələnməsin. Yəni böyüklər bitər, toparlayıram, uşaqlar çətin olur. Düzdür, Rahim də bu yaxınlarda elə bir şey baş vermişdi. 3 gün qarnı getdi, sonra düzəldi. Nə bilim, indi də mən belə oldum. Məndə amma qızdırma da oldu. Ümumiyyətlə, çox qəribə bir virusdur da. Təsəvvürün dünəndə belim ağrıyırdı. Belimin ağrısından gəzə bilmirdim. O radikrit deyirlər, o elə bir vəziyyət idi. Bir şey deyim. Ümumiyyətlə arıqlamaq çalışanda ki, arıqlayırsan, çəki verəndə adam onda xəstələnir, tez-tez xəstələnir. Mən də çəki verdiyimə görə, ona görə düşünürəm ki, xəstələnirəm. Sabah inşallah, mən bu səhvimdir ki, mən vitaminlər içməli idim çəki verdiyimə görə. Mən sabah inşallah gedib utindini də alacağım. Vitamin də onsuz içirəmişə davam edirəm. Neyse. Gördüyünüz kimi saçımı da qurutdum. Gözaltı nəmləndiricimi də istifadə eləyim. Bundan alıb istifadə edən izləyicilərim var idi. Bilmirəm, necədir? Sizə, yəni, siz necə razı qaldınız bu kremlə? Çox qəşəngdir, oradan da kremdir. Hər dəfə istifadə edən vlogumda təkrar tərifləyirəm. Bu da Pretiskin firması. Belə. Başqa üzümü nəmləndirici vurmayacağım. Birazdan gəlib vuraram. Nəsə, ürəyim sıxılır, elə bir. Ona görə vurmuram. Heç qaşımı da düzəltmədim. Qaşımın laminasiyasının vaxtı gedibmişəm. Ölçümüzü darayım. Qarışıqdır. O neydi? Laminasiyanın şeydir. Gelin şotkasıdır. Gel qalıb quruyub. Planlarım var idi, hamısı qaldı da. Qab gedib almalıydım, sonra salona getməliydim. Sonra bir də bir mağaza tapmışam, çox ucuz ev geyimləri var, uşaq üçün, böyük üçün, çox ucuzdur da. Yəni Temuda gördüklərimiz oradadır, 4 manata, 5 manata, 6 manata. Qeyb onu da alacaqdım. İnarsız, hər şey mənim qarışdı da bir-birinə. Nə bilim, indi inşallah sabah işə getməliyəm. İnşallah ki, sabah da yaxşı olaram. İşə gedərəm, başlayaram, qaldığım yerdən davam edərəm inşallah. Neçə gündür kartof soyutması yeyirəm. Normal yemək yemirəm. Yəni yeyə bilmirdim açığı, ürəyim bulanırdı. İndi bugün kotlet eləyəcəm. Həm uşaqlar xoşlayır, həm də öz ürəyim istədi. Xəstə olduğuma görə çalışıram ki, ürəyim istəyən şeylər bişirim. Özüm də yeyə bilim, həm də uşaqlar da yesinlər. Ümumiyyətlə deyirəm, həqiqətən də əsl yetim olduğumu bildim də, yəni bu neçə gündə. Öz bilirdim ya, belə xəstələnəndə eləyəndə. Tural yenə əvvəl mənə şey eləyirdi də, nədir yeməyimi falan belə qulluq eləyirdi, bir saatlıq da olsa, bir neçə saatlıq da olsa. Tərslikdən indi Tural səhər gedir, gecə
Saat 2-3'də gəlir, tezdən durur gedir yenə. Belə yenə gecənin yarısı o gün qızdırmam olub, sayaq vermişəm. Mənə durğuzub ki, dərman içib parasamol verib içdim. Öz səsimi ilə ayırdım. Turalda deyir, qızdırmam var. Yenə belə sağ olsun o şeydə, amma belə həqiqətən kimsə qulluğu lazımdır ki, bir toparlaya biləsən də. Anasız qızlar xəstələnəndə belə olur. Allah. Kimin anası sağlıqsa çox şanslıdır düşünürəm. Belə momentlərdə də qayğısına qalanı var ən azından. Biz qayğı görürük nə bir şey. Duzuna baxım. Yaxşıdır. Neysə. Əslində necə oradan qabı çıxardana kimi belə eləyəm özüm. Belə qoyacağım. Turala demişəm ki, ət al, 10 manatdadır falan belə kotletlikdə. O da elə 10 manatlıq alıb, inarsınız. Verib Nilay gətiribdi də, Nilay düşdü məhəllədən aldılar. Deyirəm ki, mən əvvəl ət işinə mən baxırdım da. Maaş alan kimi elə inşaatçılarda 50 manat çıxardırdım kartdan. 50 manatını ətə verirdim, gətirirdim evə. Nə lazımdır eləyirdim, çəkirdim, sos üçün ayırırdım, kotlet üçün ayırırdım, dolma üçün ayırırdım. Paketlərdə eləyib yığırdım soyuducuya. Tural maraqlanmır ətlə ki, evdə ət var ya yox, nə ət də olmalıdır, düzül aldı. Ən qüvvətli yeməkdir. Deyirəm ki, gərək keçmiş vaxtlar qayıdım. Yenə maaş alan kimi 50 manat karta 50 manata ət alım gətirib. Özüm hazırlayayım. Düzdür, elə kişilər var ki, məsəl üçün heç evində maraqlanmır ki, evində nə var, nə yox. Amma Tural elə deyil. Yəni haqqına girməyim. Tural o şeylərdə çox yaxşıdır. Tural məsəl üçün baxacaq soyuducuda toyuq var, yoxsa toyuq alacaq, filə alacaq. Sonra çayı Tural alır heç məndən soruşmadan. Yağ falan belə şeylərin Tural maraqlanır, yumurtadır. Bunlara baxır, özü alır, kekotudur, məsəl üçün bu xeylidir, çay üçün də. Bu şeyləri görsə Tural özü alır. Yəni baxır, nə yoxsa alır. Kartof soğan da göz qabağındadır. Görsə alacaq. O məsələ belə məndən soruşum, nə lazımdır deyirəm, alır. Amma bir dərə Tural ət məsələsində ət almağı yox. Görmədim, bir dəfə deyək ki, bu əti almışam, hazırca qoy evə. Nə xasiyyətdir bunda bilmirəm. Bilmirəm, əvvəldən elə ət işinə özüm baxmışam deyirlərdirsə. Yəqin ona görə Tural almır. Elə öyrəşib uje. Amma toyuq falan görür endirimləri marketdən alıb gətirəcək yatacaq buz yerinə. Heç mənə demir. Baxıram ki, açıb baxıram ki, orada ət var. Elə şeylərə yaxşıdır. Şampundur, məsəl üçün. Şampundur, Rexonadır, salfetkadır, tualet üçün, süfrə üçün. Hamısın o şeylərdən Tural maraqlanır. Qab şampunumdur. Gigiyenik evdir, özümüzdən bağlı olan şeylərin hamısına Tural maraqlanır. Tural alır. O şeyləri çox yaxşıdır. Bir dənə Tural ət almaz. Çox evlərdə də bilirəm, 30 söz tutacam. Ət. Bizdə də yox. Ət demirəm, evə ət al. Elə ki, istəyəndə də. Mənə elə baxır ki, elə bir nəsə bir qızıl zad istəyirəm, dedim, get mənə qızıl al, gətir. Elə baxır adam üzünə. Dedim, bu dəfə dedim, özüm alım gətirim əti. Belə eləməyim də, belə olmur. Məsəl üçün, xəstə idim, evdə yox idi belə hazırət. Olsaydı, mən ona kotlet edərdim. Çəkmişəm təzədən, halsız alsın. Narsı bunu 5 saat eləmişəm. Halım yoxdur ya. Belə. Balaca çıxdı. Bunu qəşək. Əllərim təmiz qaldı. Düz dırnaqlarım üstündədir. Düzətdirməliyəm. Bu da xəstələrinin bilgi bilətdirəcəkdim onda. Balaca. Bazı yandırmışam burada yalanı. Çöldə hava belə bulud var deyə ev qaranlıq görsənir. Hələ mən burada şeyi də qoymuşum. Yağ qurtardım. Nə deyim, mən burada işıq da yandırmışam. Saçım başım pis gündə ola bilər. Saçıma fikir verməyin. Heç bilmirəm ki, necə rahatdır mənə, necə yox. Biraz da kərə yağı əlavə edeyim. Bilmədim, heç bu kərə yağı niyə əlavə elədim mən. Bilmirəm, necə neyinirəm. Qəşək salat eləyim. Bunu güya başqa şey yığacaqdım mən. Ki şeydir, kartof, gətim kartof soymasını pişirənə qədər. Kartoflu soymalıyam. Əlcəyə görə yatmaz edin, sən yaptır olacaq. Sizin inədiyimi narsız heç bilmirəm. Belə. Biraz iri tutun paketləri.
Özünüzlə müğayət olun, oradan da ehtiyat olun. Heç mən özümə gözümdədir. Yazda gəlib deyirdim ki, mən xəstələnmirəm, virüsə yoluxmuram. Görürsünüz, xəstələndim. Bu indi dedim, içmişdim, olmadı, indi oldu. Düzü oktyabrda, sentyabrda, oktyabr aylarında içmişəm. Gələ yenə içməliydim. Uzatdım, gedib alana kimi. Dəyişətəm. Git al da. Gəl xəstələndim sonra. Xəstələndim, qısa qaçdım, vitaminlər aldım. Qılınc müsəlmanı. Bu normal vaxtda alıyla da. Bir də qəşəng mağazalar görmüşdüm. Qablar. Həm gedib qab alacağım. Şöyle başlayıram. Şimdiden alım yığıb. Həm evdə işlətməyə alacağım. Elə burada da işlətəcəm. Həm də geyim almalıyam. Təki sağalım, güzəlim. Biraz kodumu alalım, çox güzel. Şişirsin. Tereyağı da attım ki, biraz filan yaxşı qızarsın yəqin ki. Tereyağının nə faydası var qızartmada. Yumuşaq edir deyəsən, yox. Yəni dağılmıyor. Aha, qızardı. Qadın deyirəm evdə, böyük qüvvətdə, qadın xəstələnsə həyat dayanır. Yadi evimizə gedirəm, getdim. Deyirəm, həqiqətən də evi öyrələyən qadındır, evin yaraşıqlı xanımdır da, həqiqətən. Ev də yetim qalır, evin xanımı olmayan da ev də yetim qalır. Bu söhbətdir. Ev də yetim qalır. Bu sözü 5 dəfə deyirəm. Qocalıram. Nə biləm, çox qalan bilməm, yaxşı pişər. Dostunu düşməni bilmirəm. Birin böyük, birin balaca eləyirəm. Yaxınımda heç kim də yoxdur. Gələ, deyək Kayseridə. Kesinən qulluq eləyir. Qabağıma bir stəkan çay qoyum. Onu eləyənim də yoxdur. Gəldiniz dedi, onda uşaqları körpədir. Açığı, istəmərəm, virüsə yoluxub eləyərlər. Çünki Tural getdi işə gəldi. Daha doğrusu getdi işə mənə dedi ki, bəs eyni sənin vəziyyətində iş yoldaşlarının uşaqları elə oldu. Deyir, bu uşaqlarda olan virüs təsirindən. Uşaqlar yoluxur. Şkaf qoymuram. Yəni buna baxın, görün nə gözəldir. Başım pişir. Uşaqlar bir nə gözəl qoxu gəlir. Biraz balalarım acıdı. Neçə gündür. Acı deyəndə yeyirlər. Dadlı yemək yeyə bildirlər. Da xəstəyəm. Kodum zəifləmişəm, biraz qızarsın. Neçən qızarırlar. Mənim saçım pis gündədir. Kilim qarı saçımda, kilim saçım pis gündədir. 5-6 dəqiqə yerdən saçım çıxıb. Çünki normal fenləməmişəm. Buna görə şişir saçda. Qatlı düşüb sonuncular ilə altını söndürdüm ki yanmasın. Ona kimi də buna çıxardım ben kotletləri. Yağı canlı çəkəcək. Все. Da belə bir şey qızardı. Tural yenə gec gələcək. Saat 2-də 3-də gələcək. Ona görə ona 10 payını ayırarım. Məndə belə forma var. Ondan doğrayacağım. Ki belə uzun sov edeyim. O gün bir xanım yazmışdı mənə ki bəs belə yağda. Mən də eləyirdim buğlamada əvvəllər. O toy yeməklərini dadını verir. Keçmişdə eləyirdilər toylarda. Biz uşaq olanda. Onun dadını verir. Mən də eləyirdim. Arada eləyirdim. Əvvəllər biz nə qədər şirniyyatlar eləyirdim. Dayanmırdım. Onda heç ağlıma gəlmir ki, vlog kimi çəkim də. Onda hələ təzə-təzə demə başlayırdılar hamı şey eləməyə. Daha ən çox xaricdə başlamışdı çəkilməyə. Nə bilim, heç ağlıma gəlmir ki, onda başlayım çəkim. Nələr eləyirdim, nələr qablar alırdı. Çünki çoxları da qırılıb. Rahim uşaq vaxtı səbətin içinə qoymuşdum. Səbəti aşışdı, bütün qablarım qırıldı. Yox, belə deyim. Biz necəm? Belə. Belə eləyirəm. Maraqlı olur onda. Necə o qədər kartof 3 nəfərə bəsdir. Turalda yoxdur.
Hazır duz istiyotu ilə taxtanın üstündə vururam. Elə biləm qaranlıq deyil bura. İstiyot. Sanki ki orada vurum. Getdik. Taxtam yoxsa saralacaq. Rədd olacaq indi. Bunu da qoyun pişsin, sonra salat eləyim. Siz nələr pişirirsiniz? Yay gəldi, yayın yeməyi qızartma yeməklərdir də, kotlet falan. Hələ lobiya alıb pişirməmişəm. Mən rəyim istəyir lobiya. Amma Tural bəyənmir deyə, elə də almıram da. Almıram deyəndə belə davamlı. Tural yiyən olsun, mən lobiya azad falan çox pişirərəm. Yemir, xoşlanır elə. Nə də uşaqlar da elə yemir ayrı şeyləri. Mən amma lobiyanı qəşək qovururam. Sarımsaq qatıqla. Tural dedi, siz hər şeyi sarımsaq qatıqla yeyirsiniz. Sonra atam yeməyə sarımsaq qoyacaqdı. Başqa qarışdır qaldı. Həyatımızda sarımsaq dəyişətdir də, yəni marketdə satılan sarımsaqlar kimi deyil. Dəyişət iyi gəlir, dadı olur. Sarımsağın əsl dadı onu da hiss edirsən. Tural deyir, biz orada üç bacı gəlimiz pişirəndə sarımsaq qatıq eləmişdi gəlimiz. Biz hər şey, deyirəm Tural deyir, hər şeyi siz sarımsaq qatıqla yeyirsiniz. Lobiyanı, badımcan qovurmasını, lobiya qovurmasını sarımsaq qatıqla, göy qovurmasını sarımsaq qatıqla, sonra üç bacı qovurmasını sarımsaq qatıqla. Beynimə baxdım, sabahlarım alvaya yazır. Mən xəstə olanda belə şeylər ürəyim istəyir. Ən çox pis lobiyanı xoşlayıram. O uzun sov lobiya var, mitrə deyirlər, nə deyirlər, o lobiyanı xoşlayıram. Nəysə, bayaq Tural Nilayı göndərmişəm ki, yet. Hərəsindən küçüğünə al xiyar. Pomidor var, xiyar bitir eldə. Hərəsindən küçüğünə al, bir dənə biber al. Bir dənə biber al. Həqiqətən həyatda heç kim, heç nədən sortalanır. Ümumiyyətlə, bir söz dedim. Bilmirəm niyə dedim, amma dedim. Mənə short paylaşmışdım ya. Instagramda, TikTokda. Götürüb yazar, xiyarı birinci soy. Elə də şeylə yazdılar, böyük bir səhv tutdular məndə. Daha bilmirlər ki, xiyarın qabığında bütün mineralları. Xiyarı qabıqlı yemək məsləhətdir. Niyə soyursan xiyarı? Mən soymuram, mən xoşlayıram. Xiyarı qabıqlı. O vaxt soyurduq. Niyə? O vaxt ki, xiyarlar tikanlı xiyarlar idi. Gördüm ki, qabıqları acı olurdu. Ona görə mamagil soyurdular. Amma indiki xiyarlar, bu xiyarlar vəbşə acı deyil axı. Niyə soyarsan? Mamagil əvvəllər qabığını götürüb üzünə sürtürdülər. Deyirdilər ki, üzü ağardır, nəmləndirir. Yadımda biz uşaq idik. Biz də baxıb onları eləyirdik. Qabığı götürüb sürtürdük üzümüzə. Deyirdilər ki, xiyarın qabığı üzü ağardır. O vaxt elə idi axı. İndi dəbdə şeydir, nədir, qaralmaqdır. Deyirlər ki, qaralaq, yaxşı qaralaq. O vaxt elə deyildi, biz uşaq olanda mamalarımız istəyirdilər ki, ağ olur. Düz mənim mamam ağdı, ağ idi. Ayaqları falan ağappaq idi da, yəni heç qaralmağı yox idi. Üzü falan qızardı, da o da günün altında. Ağ dərili idi mamam. Mənim mamam da sarışındı, olub. Getdi bu da. Soğan. Kırmızı soğan da alayım var. Soğan da. Sən evdə var imiş, görməmişəm. Dəfə Lənkərandan soğan aldıq. Lənkəranı göstərsələr, Lənkərandan. Belə salxım kimi satırdılar. Bunlar gətirdik, hamısını çıx, xarab idi. Elə tez xarab oldu, bilməm, nəmnəm şey eləmişdilər. Yəqin ki, yaş qoymuşdular da, tam qurutmamışdılar. Soğanda qurutmaq lazımdır, yoxsa iyilənir. Başım çıxır hər şeydən. Mən deyiləm fikirləşirəm. IQ-mu yoxlatdırmaq istəyərəm. Mənim IQ-m, mən bilirəm ki, yüksək olar. Heç vaxt mən hisslərim, düşüncələrim, məni heç vaxt yanıltmıyor. Heç vaxt. Olmaz ki, bir dəfə yanıldığım görüm də bir şeydir də. Olmayıb da, belə bir şey olmayıb. Necə ola bilər? Amma insanlara inanmaqda şans vermək istəyirsən də, özü ağlına. Görürsən ki, yox elədir. O deyir, nə dedi? Bilə-bilə. Bilə-bilə səhv eləməkdir.
Bacım deyir, ruslar qablarda əkirlər deyir. Becərirlər. Bina evində yaşayanlar. Gerək mən də eləyərdim. Geçdi düzdə. Hadi bir köçün özümə yer eləyəm. Böyle göy əkərəm. Odun çok oldu. Belə. Bu da benim salatım. Çoban salatım hazırdır. Yemek hazır olana sonra tuz vuracağım. Çünkü birden vursam su salar. Ona göre yemeğim de hazır olsun. Eğer kanalıma abone değilse kanalıma abone olup vloglarımı beğenmeyi, bana destek olmayı unutmayın. Kartoflar belə biraz əzildi, buxda çox saxladım ona görə. Amma belə qəşəng qızardı. Bu kotlet, bu salat, bir də əzizdən sonra belə bir ayran, oduq deyirlər. Biz buna oduq deyirik. Bundan düzəltdik. Bizə nuş olsun.